Salam, hər vaxtınız xeyir olsun. Mən Rəsul Mahmudov. Biz bu gündən etibarən ingilis dilində rahat formada necə danışmaq olar və cümlələri necə tərcümə edib necə anlamaq olar onunla bağlı təlimlərə başlayırıq. Bizim bugünkü hazırladığımız təlim sıfırdan olaraq ingilisni öyrənmək istəyənlər üçün və birinci səviyyə adlanır. İlkincə qeyd etmək istəyirəm ki, ingilis dilində danışmaq üçün Elə də mükəmməl qrammatika biliklərinin ehtiyacı yoxdur. İngilis dilində bəlli bir cümlə quruluşu var, ardıcıllığı var. Sözlər həmin ardıcıllıq üzərində yerinə qoyduğunuz təqdirdə siz ə, yetərincə rahat fikrinizi izah edə biləcəksiniz. Ona görə mən sizə indi bunun üzərindən bir, bir neçə cümlələr deyəcəm və baxaq. Ə, məsələn, ingilis sizə yaxınlaşıb desə ki, "I today istəmək restoranə getmək, bilməmək restoran harda. Fikir verdiniz, burada heç bir qrammatika yoxdur. E, sadəcə olaraq sözləri e, necə deyirlər? Kubik formatında e, yoğurulmadan sədədir və siz çox rahat başa düşürsüz ki, adam deyir ki, mən acam, restoranə getmək istəyirəm, ancaq bilmirəm restoran harda. Bunun üçün heç bir qrammatik qayda istətmədi. Yalnız cümlə quruluşuna uyğun olaraq ardıcıl qoyduğu üçün biz başa düşdük. Təsəvvür edin ki, ingilis bizə bu formatda dediyi ki, mən bilməmək, aç, istəmək, restoran getmək Yəni bu şəkildə cümlələri sözləri dediyi təqdirdə sizə çox çətin bir vəziyyət yaranacaq. Yəni çox çətinliklə anlayacaqsınız ki, bu adam əslində nə deməsə. Yəni biraz daha çox düşünməyiniz ehtiyac var. Niyə? Yenə burada qrammatika istifadə etməyib, amma cümlə quruluşu, yəni sözlərin ardıcıllığı da qətiyan yerində deyil və bizə çətinlik yaradır. Məhz bu səbəbdən, yəni inglislilə Azərbaycan dili arasında bu söz sözlərin ardıcıllığında ciddi bir fərq olduğuna görə Biz e, bəlkə də ingilis dilində danışanı daha yaxşı başa düşürük, nəinki öz fikrimizi ingiliscə çatdırmağa. Bu rus dilində də adətən belədir. Əksər şəxslər rus dilini başa düşür, amma fikrini izah edə bilmir. Məs burdakı qırıqlıq və sehr e, həmin bu cümlə quruluşunu düzgün yerinə qoymaqdadır. Məs biz bu gün e, ilk dərsimizdə qrammatikanı mükəmməl bilmədən sadəcə söz quruluşuna uyğun e, prosesi həyata keçirərək İngilis dilində fikrimizi necə izah edəcəyi onunla danışacaq. Daha sonra bizim təlimimiz uzundur. Bu 6 leveldan ibarət olaraq olacaq. Gündəlik ingilis dili ilə bağlı dərslərimiz var, biznes ingilis dili ilə var, texniki ingilis dili olacaq və beynəlxalq standartlarla bağlı, idarəetmə ilə bağlı ingilis dili dərslərimiz olacaq. Orada da faydalana bilərsiz. Gəlin ilk öncə biz e, heç də çox həyəcətsəkmadan e, həmin bu cümlə quruluşuna diqqət yetirərik fikrimizi necə rahat izah edə bilərik ona baxaq. Yoldaşlar, sizə sadə bir düstur verəcəm. Düsturun adı swap tutdur. Bunu yadda saxlayın. Bu ingilis dilində cümlələrin ardıcıllığıdır. Yəni sözlərin ardıcıllığıdır. Nədir burada? C e subject mənasını verir, mübtəda deməkdir. Hətta bunu Azərbaycan dilində hərflərlə yazaq, mübtəda. Verb hərəkəti bildirir, feldir. Fel. O əbyekt, tamamlıq və təy mənasını bildirir. P place yer mənasını bildirir. T da zaman mənasını bildirir. Yəni deyir ki, ingilis belə danışır. Birinci işi görən deyir. Sonra onun gördüyü işi deyir. Sonra orada nəyi, necə, hansı suallarına cavab verir, onları deyir. Sonra proses harda baş verib, onu deyir. Sonra da onun zamanını deyir. Hardıcılıq budur. Gəlin bir nümunə verək. Məsələn, Azərbaycan dilində bir cümlə deyək. Mən hər gün saat 5-də saat 5-də evdə çay içirəm. Doğrudur? Gəlin indi bunu ingiliscəyə cümlə quruluşuna uyğun düzəldək. Bizim mübtədaımız, yəni işi görən kimdir? Mən. Azərbaycan dilində mübtəda başda gəlir. Mən nə edirəm? Yəni fel, xəbər nədir? Mən çay içirəm. Düzdür, daha çox, yəni içirəm. Bu oldu nə? Xəbər. Deməli fikir verin. Yəni fel mənasında. Mən nədir? Mübtəda. Mübtəda ingilisində nədir? S, arzılı qoçaq demə yerinə. Felimiz hərəkət hardadır? Ən axırda, v, fikir verin. İngilistə qabaqda gələn v bizdən axıra gəldi. Bax qarışıqlıq bundadır. Sonra e, hər gün nə idi yoldaşlar? Hər gün zaman zərfidir. E, ola bilər qrammatikanı yaddan çıxarmısız. Zaman zərfi, zərf sözünü unuda bilərsiz. Deyin ki, zamandır. Yəni Azərbaycan qrammatikası undanlar e, çox da yəni naratlıq eləm, e, naratlığa düşməyin. Burada qəliz bir şey yoxdur. Yəni zaman burada hansı anlayışdı? Işte, hər gün. Fikir verin. Zaman ingilis dilindən axırdadır. Burada Azərbaycan nəyə gəlib? Başda gəlib. E, sonra daha doğrusu hər gün saat 5-də bir yerdə olacaq. zamanı bildirir. Sonra burada bizdə nə var? Evdə sözü var. Evdə nədir? Yer. Fikir verin. Bizdə də arxadadır, burada da arxadadır. Yəni yerincisində placedir. Və tamamlıq var. Nəyi? Hansı, nəyi, kimə, nəyə bu tipdə suallara cavab verir. Bu da nədir? Çay sözüdür. Düzdür? Nəyi içirəm? Çayı. Burada nə qoyduq? object. Object ingilisində həmin bu ə, tamamlıq təyin tipli ə, suallara cavab verir. İndi yoldaşlar fikir verin, ingilis dilində ardıcıllıq swapdı kim idi? Azərbaycan dilində bu ə, fikir verin necə? Burada bir dəyişiklik var. Daha doğrusu bunu t edək. Bəli, ingilis hərfinin gəldiyi sə zaman. Swap over. Gördünüz, yerlər dəyişdi. Çox qəsitli dəyişiklik görək. Gəlin çox basit bir iş görək. Necə bir iş görək? Həmin bu e, quruluşa uyğun olaraq gəlin ingilisə fikrimizi çatdıraq. Biz Azərbaycan dilində nə dedik? Mən hər gün saat 5-də evdə çay içirəm. Amma ingilisə biz necə deməliyik ki, o bizi başa düşsün? Belə deməliyik. Mən birinci bu sözü deyirik, mən. Sonra v içirəm. Mən içirəm, nə? Mən içirəm çay evdə hər gün saat 5-də. İngiliscə desəniz ki, təsəvvür edin, ingiliscə ingilis dilində desəniz ki, mən içirəm çay evdə hər gün saat 5-də. İngilis bunu çox gözəl başa düşür. Amma siz onu Azərbaycan dilinin qaydası kimi mən hər gün saat 5-də evdə çay içirəm deyəndə inglisin beynə donacaq. Ona görə biz eynə Azərbaycan dilində dediyimiz cümləni ingilisin bu swap qaydasına uyğun yerlərini dəyişirik, sözlərin yerini dəyişirik və ingiliscə çox gözəl aydın bir cümlə çıxır. Gəlin o cümləni tərcümə edək. Birinci nə deməliyəm? Mən sözünüs, yəni subject mübtəda mən. Sonra içirəm, I drink. Düzdür? Nə içirəm? Çayı, I drink tea. Harda içirəm? Bax, sonra svp, p gəlməlidir. Place at home. Nə vaxt? hər gün saat 5-də. At home at 5 o'clock everyday. Everyday. I drink tea at home at 5 o'clock everyday. Mən hər gün saat 5-də evdə çay içirəm mənasını verir. Biz bunu Azərbaycan dilinə hərfi tərcümələsək bir-bir onda belə çıxır. Mən içirəm çay evdə 5-də hər gün. Yəni Azərbaycanlıya bir ingilis gəlib belə desə, mən içirəm çay evdə beşte hər gün daha çətindir. Deyən ki, bizə desin ki, e, mən hər gün saat 5-də evdə çay içirəm. Fikrimi yəqin ki, anlaya bildiniz. Azərbaycan və ingilis dillərində cümlə quruluşlarında sözlərin yeri fərqlidir. O sözlərin yerini biz inglisin dilinə swapd, yəni mübtəda, xəbər, tamamlıq, yer və zaman kimi yerini dəyişib qoysaq ingilis bizi çox rahat başa düşəcək. Yəni sizin də əlavə çox da belə dərin qrammatikə ehtiyacınız yoxdur. Bu turist kimi gedən, eee, fikrini oteldə, restoranda, marketdə izah etmək istəyən şəxslər üçündür. Yəni necə deyirlər, çətin bir vəziyyətdən özünü çıxartmaq üçün. Amma e, çox dərin e, biliyə sahib olmaq, ingilis dilində məktublar, e-maillər yazmaq, məqalələr yazmaq ə daha ə, akademik səviyyədə imtahanlarda iştirak etmək, beynəlxalq imtahanlarda sertifikasiyada iştirak etmək üçün təbii ki, sizin daha ə, akademik biliklərə ehtiyacınız olacaqdır. Ona görə biz ə, akademik biliklər çündə həm bu söz bazasını, həm onun rahat modellərini və üstəgəl ən vacib olan qrammatik hissələrini öyrənəcəyik. Yenə də vurğulayıram, ən vacib olan qrammatik hissələr. Hamsını öyrənsək bizə çox çətin olacaq. Hamısı təlimin sonunda yekunlaşacaq, amma hissə-hissə vəzifələrdən başlayacaq. Bu hissəni anlamasanız, hər bir zaman, yəni video əl çatanda, qeriyə çəkib yenidən dinləməyinizdə fayda var. Suallar da olarsa, bizim linklərimiz olacaq və o linklərə siz suallarınızı qeyd edəcəksiniz və biz mütəmadi olaraq o suallarla bağlı yenidən videolar çəkib həmin şəxslərə yönləndirəcəyik. İndi isə Biz qayda kiçik qrammatikalarımızdan öyrənməyə başlayaq. Deməli yoldaşlar, biz artıq birinci lävəldə to be feili, onun formaları, cümlədə işlənməsi, sual cümlələri, inkar cümlələri və bununla əlaqəli olan digər qrammatik qaydalar öyrənəcəyik və həmin qaydaları hər birini cümlələrin üzərində və sözlərin üzərində bir-bir tətbiq edib gündəlik həyatda istifadə olunan dialoqlarda istifadə edəcəyik. 48 slaydlıq bir təhsil paketimiz var. Burada qrammatika və söz ehtiyatını öyrənəcəyik. Bundan sonrakı modulda isə 800 sözün, 800 cümlədə işlənməsi və onların Azərbaycan dilinə birbaşa olaraq tərcümələri öyrənəcəksiniz. Bizim bu 800 sözü öyrənməkdə ən fərqli üstünluğumuz ondan ibarətdir ki, adətən tələbələrə ingilis dili öyrənərkən ingilis dilindən Azərbaycan dilinə tərcüməyə üstünlük veriblər və ona görə biz ingilis dilində nə isə oxuyub başa düşürük, amma danışa bilmirik. Bizim alqoritmində isə bu tamamilə fərqlidir. Biz birinci cümləni Azərbaycan dilində verəcəyik, daha sonra onun ingisinə tərcümə edəcəyik. Bu çox çətindir, amma olduqca faydalıdır. Çünki hər bir şəxs ingilis dilində danışmaq istəyəndə, fikir ifadələşdirmək istəyəndə o fikri birinci Azərbaycan dilində beyninə gəlir, ondan sonra onu ingilis dilinə swapda uyğun çevirirsiniz. Üzərinə bir neçə qrammatikan səpirsiz Və ondan sonra qarşı tərəfə yönləndirirsiniz. Belə bir söz var, deyirlər ki, ingilis dilində düşünməyi öyrən. Bu çox çətindir. Bunu anlamaq, qavramaq belə çətindir. İngilis dilində cümlə qura bilməyən bir adam, qrammatikasını bilməyən ingilis dilində necə düşünə bilər? Bu o zaman mümkündür ki, adam Azərbaycan dilində düşünür və onu çox gözəlincə çevirə bilər və zamanla vərləşərək avtomatik olaraq sürətli tərcümə edə bilər. Məs biz bax həmin bu alqoritmlə ən rahat yolla öyrənməyə başlayacağıq. Təlimə başlayaq. Qrammatikalarımızın üzərindən sürətli keçəcəyik. E, video olduğuna görə dönüb təkrar-təkrar baxa bilərsiz. Daha çox fokuslanacağıq cümlələrdə işlənmə qaydalarına. Gəlin burada diqqət edək birinci to be felinə. E, to be feili hamı bilir ki, bu əsərləriniz bilirsiniz, bu olmaq mənasını verir və bu olmaq deyəndə bu nəyi nəzərdə tutur yoldaşlar? baxan. E, i̇ngilis dilindəki şəkilçilər bizim bayaq swapdan əsaslanaraq danışdıqam, gördünüz orada. Ən axırda olan ən qabağa gəldi. Yəni Azərbaycan dilində gəstinin tərsəməssə bir şeyləri var. Bizdə axırda deyilən inglisçilərdə qabaqda deyil. Bu şey inglisçilərdə şəkilçilərə də aiddir. İngilis dilində şəkilçilərin əksəriyyəti Azərbaycan dilində məsəl üçün evdə sözü daha də da, evin arxasında yazılır. Gəlin yəni, məsəl üçün yazaq evdə. Fikir verild sözün axırındadır. İngilislərdə bu tərs sinat qabaqdadır. Daha dəngəlsində da at deməkdir. At home. Məsələn vüsalla, vüsul ilə tutaq ki. İlə ingilislərdə qabaqda gəlir. Yəni əksər ingilis dilində olan şəkilçilər sözdən qabaqda gəlir. Necə ki xəbər bizdə axırda gəlirdi. İngilisin quruluşunda axırdan götürüb getdik qoydu qabağa. Yəni mən çay içirəm. İçirəm söz axırdadır. İngilislər amma I drink deyir. Birinci fəeli deyir, hərəkətdir. Ha vüsul ilə deyəndə nə olacaq? with us. All. Yəni bax belə mənaları var, ə, fərqlilikləri var. Ona görə də ə, bu bizdə çətinlik yaradır. Gəlin indi həmin bu to-be-dən danışanda. Bax bu to be də bu şəkildə sözlərin önündə işlənərək bir məna verir. Hansı məna verir? Baxaq. Deməli baxaq. To be ingilis dilində olmaq mənasını verir və am is, are kimi şəkilçiləri var. Nə deməkdir bu? Baxın, mən tutaq ki, müəlliməm. Müəlliməm. Düzdür? Bax burdakı am, am şəkilçisi nəyə görə formalaşır? Mənə görə, düzdürmü? Və bu ingilis dilində nədir? Gəlməlidir müəllim sözünün qabağına. Am, am şəkilsin ingisində belədir. To be-nin 3 tərəf forması var yoldaşlar. Am, is, are. Am Ən Azərbaycan dilində am əm şəkilçisini verir. is dır şəkilçisini verir. are dırlar mənasını verir. dırlar cəm şəkilçisidir. Deyəndə ki, mən müəlliməm, necə olacaq? Mən sözü I, müəllim sözü teacher, düzdür? Əm şəkilçi nə idi? Elə Azərbaycan dilində təxşir bildirinə am. Bu da o qeyməyəni artiklıdır. Bu dəqiqə buna fokuslanmayın. Biz bunu önümüzdəki dərslərdə öyrənəcəksiniz. Yəni niyə amdir, niyə isdir, hələ ki buna narahat olmayın. Zamanla oturacaq yerlər. Nə oldu? Yəni siz I am teacher desəniz dünya dağılmış. Amma qaydası nədir? I am a teacherdır. Mən bir müəlliməm mənasını verir. Qeyməyəlik artikl adır. Dərsliklərdə yetərlicə var, biz də buna toxunacağıq. İndi gəlirəm. Deməli, am nə oldu ingilis dilində elə Azərbaycan dilindəki am sözünə qarşılı oldu. Gələn ikinci cəh, is iz, isdır mənasını verən. Deyirik ki, o həkimdir düzdür. O iki variantda var. Yəni bu kişi də olar, qadın da olar. Siz artıq yəqin ki, bu digər dərslərdən öyrənmisiniz. Kişi olanda heç, qadın olanda hi, şi, cansız olanda isə dir. Deyir. Deyirəm kişi ilə qadınla tutaq ki, o həkimdir. Nə oldu? Onu yazdım, he, həkimi də yazdım, doktor. Həkimdir sözü dir. Axıra düşürdü, düzdür? Onu da gətirib qoymalı qarşısına. Niyəcün ingilislər bu şəkildə səvir? bizi də gətiririk bura. Olur nə? He is a doctor. Yəni nəyə a doctor? O bir həkimdir. Qeyri-müəyyəndir. Hələ bilmirik nə həkimdir. Ona görə ona a e artiklını verdik və yavaş-yavaş öyrənəcəksiz. Sonra deyirəm ki, bu kitabdır. Kitabdır. Bu işarəsi, yəni e, cansızdan danışır. Kitab nədir? Book. Yazdıq it də yazdık, book da yazdık. It o bu mənasını verir, yəni bu o mənasını, kitab bu mənasını verir. Kitabdır sözündəki dır nə idi? Dedik ki, izdir. İzə də gətirib qoyuruq. Kabağla nə oldu? It is book. Bax ki, e artiklı yəni qeyri-müəyyəndir və o saylan isimlərin qabağında işlənir. Ona görə də e-ni ora qoyduq. It is a book. Ha, hə, bu bir almadır mənasını versək, alma apple-dır saytlərin qarşısında isə e artiklı yox, an e artiklı e -artikl yazılacaq. Bu da yenə zamanla beynizə köçəcək. İti zanaq. Bu bir almadır mənasını verəcək. Buradan yəqin ki aydındır. Gəlin indi bunun yoldaşlar inkarından danışaq. Fikir verin burada nə deyir? Deyir ki, I am Keira. Mən Keirayam. Yəni adam adı Keira-dır. Bizim öyrəşmədiyimiz bir atır xarici ədəbiyyatdan götürülüb. Yəni deyir ki, mən Felipa deyiləm. Ta ki mən Filipayam olsa nə olur? Olur I am Filipa. Düzdür? Filipa yam. Am I gəldi qabağa oldu I am Filipa. Deyir mən Filipa deyiləm, inkar edir. Ümumiyyətlə biz elə ingilis dilində bildiyimiz iki nə söz var idi? İngilisti bilmədən də işlə. Işte, biri yesdir, biri nodur, düzdür? No nədir? Deyil, yox, o deyil mənasını verir də, inkar bildirir. E, nə olacaq? Mən Filipayam olanda I am Filipa. Mən Filipa deyirəm, I am not Filipa. Yəni bu notu artıq Çoxumuz heç nə bilməsək də ingilis bir şey deyəndə başa düşməndə deyirik no no. Yəni deyil, inkar edir mənasını veririk. Nə oldu? I am not Filipa. Və bunlar yoldaşlar, ə, qısaldılmış formalarda bu şəkildə yazılır. Yəni ə, fikir verisiz, I apostrof am sonra not Filipa. Bu o demək ki, mən Filipa deyiləm. Uzadılmış versiyası belədir. I am not Filipa. Yəni bunları da zamanlar artsaqca artıq beyninizdə kö olacaq. Budayın da başqa bir e, mövzuya baxaq. Burda məsələn yolaşlar. Deyir ki, you are from Ireland. E, siz İrlandiyadansınız. Fikirlərin burada bir from sözü var. From ingilis dilində dan dan şəkilçisidir. Baxın. From Azərbaycan dilində tərcümədə dan dan şəkilçisidir. Biz də dedik ingislilərdə əksər şəkilçilər sözdən qabaqda gəlir. Yəni Ə, İrlandiyadan demir. Deyir ki, dan İrlandiya. Bax belə bir danışırsan ki. Və biz nə deyirik? Məsəl üçün sən İrlandiyadansan. Düzdür? You are from Ireland. Biz bayaqlarım üzü istirəm arıdırlar mənasında vermişdik. Are təkcə dırlar da deyil sən, sən və siz sinisinin şəkilçilərində də olur. Yəni ingiliscələrdə sən və siz sözü yoxdur da. Biz sən səmimi olanda deyirik, siz biraz çox adama və yaxda özümüzdən böyüyə və yaxda yeni tanışdığımız şəxsə deyirik. İngiliscələrdə bu anlayış yoxdur. Sən deyəndə də are deyirlər, siz deyəndə də are deyirlər. Yəni you are ə, you are teachers desə siz müəllimlərsiniz. lar şəkilçisi bax bu s şəkilçisidir. Dediğimiz kimi əksər şəkilçilər qavaqda gəlir, bəzi şəkilçilər isə sonda gəlir. Amma kök olaraq çoxusu öndə gəlir. Bir də bu adam deyə bilər ki, you are a teacher. Sən müəllimsən. Bir nəfərə xitab edəndə you are a teacher deyir. Hardan bir olduğunu biliriz? Bax bu e artiklı var idi. Dediyə bayaq e artiklı bir mənasını verir sayılantısından işlənir və burdan biz başa düşdük ki, bu bir nəfərə deyir ki, sən müəllimsən. Digərində isə siz müəllimlərsiniz. Yəni çoxlu adamlara müraciət edir və onlardır şəklitsin də onun arxasına qoyub. İndi bu cümlədə deyir ki, you are from Ireland. Sən İrlandiyadansan. Və bunu inkar etsək ki, sən İrlandiyadan değilsən, o zaman nə olacaq? O zaman you are not from Ireland mənasını verəcək. Və notu qoymaqla da değilsən inkar mənasını işlətmiş olacaq. Fikir verin cordana var you are you are not from spain sən ispaniyadan değilsən you are not from here sən burdan değilsən və bu necə ki arnottun qısaldılmışı var idi ingilis dilində də arnottun qısaldılmışı bu arant kimi yazılır zamanla da bunu gördükcə gözünüzdə o formalaşacaq indi bunların suallarına gəlin baxaq yoldaşlar biz daha çox gündəlikdə danışılan cümlələrə fokuslandığımıza görə sualların hamısını birdən izah etməyəcəyik çünki aşağıdakı mövzularda da suallar hissə-hissə hiss hiss çıxacaq. Ən böyük problemlərdən biri də bəzən dərslərdə sual, məsəl üçün bir mövzu keçilir, o mövzu ilə bağlı hər şey keçilir və insanlarda yüklənmə olur. Bizim dəs metodikamızda isə qabağımıza bir cümlə çıxır və o cümlədə necə işlənir onu öyrənməkdir. Zaman-zaman digərləri də öyrəndikcə o yavaş-yavaş özü bir-birini bağlayır. Nəinki birdən belə bütün sualları öyrənirik, bütün quruluşları öyrənirik, buna yüklənəndə köhnə dərslər yaddan çıxır. Bu mənim düşüncəmə görə faydasızdır və praktikada da sübutunu tapıram. Məsələn, belə bir cümlə. Mən hardanam? Elə bilirik ki, mən sizə vaxtilə məlumat vermişəm. İndi soruşuram ki, daha doğrusu bir sual verirəm ki, mən hardayam? Yəni eşsən bilirsən, mən hardayam? Bu zaman yoldaşlar, baxın, tutaq ki, harada sözünü işlətdik, düzdür? Harada ingilis dilində və ve mənasını verir, harada. Mən hardayam? Sual sözləri ə, ingilis dilində ə, mən qabaqda gəlir. Baxın, bizim cümlə quruluşlarımızda sual olsun, inkar olsun, təsdiq olsun, mübtəda adətən başa gəlir. Baxın, deyirəm mən haradayam? mən sözü var. İngilis deyir ki, Harada am I man. Yəni eynən cümlə quruluşu belədir. Yəni bizdəki ən axırda olan şey inglislərdə önə doğru gəlib və hər şeyin tərsinə dönüb. Baxın, bir dənə yazım. Mən haradayam? harada yam düzdür bu Azərbaycan dilində normal bir sualdır ingiliscə necə danışır haradanı birinci deyir sual sözü olduğuna görə bütün sual sözləri öndə gəlir sual sözləri nədir kim necə hansı nə vaxt niyə ingiliscə də kim nədir who nə vaxt nədir when nə nə deməkdir what harada nədir where hansı nə deməkdir? Which biz bunları öyrənəcəyik. Və s. düzdür? Mən haradayam? Harada sözü nə deməkdir? Vaya bunu birinci yazıram. Sonra bu sual ıı, sözündən sonra bax bu şəkilçi var, am əm şəkilçisi dedik harda gəlməlidir? Fikir verirsiniz? Sözdən qabaq. Müəllim sən sözündə də belə oldu sonra dan dan şəkilçisində də belə oldu. Bu şəkilçi də qabağa gəlir. Sonra ikinci nə edirəm? Bunu deyirəm. Ən axırda nə deyirəm? Mən sözünü deyirəm. İngiliscədə o zaman nə baş verir? Və ya am I? Mən haradayam? İkinci bir cümləyə baxın. Sən haradansan. Yenə və ya are you from? Gəlbəsiz dan dan şəkilçisi yenə burda ən axırdadır. Sən e, hara dansan sən mənasında daha doğrusu hara sən e, dan sən haradansan mənasını verəcək. Azərbaycan dilində yer yerin dəyişəndə görəsən çox mənasız bir cümlə çıxır. Nə baş verdi? Where are you from? Sən haradansan. Adam da nə deyə bilər? Də ki e, mən İngiltərədənəm. Bu zaman necə deyəcək? Mən İngiltərədənəm cümləsini. Baxın mən, düzdür? İngiltərə, England. Düzdür? Mən İngiltərə, dan-dənə deməkdir from. From gəldim onun qabağına. Mən İngiltərədənəm. Am həm şəkilsizə gələcək ayın qarşısına. I am from England mənasını verəcək. Mən buna sual versəm, mən İngiltərədənəm, o zaman bax bu həm keçəcək qabağa, nə olacaq? Am I? from England. Mətləb ol to bir sual verəndə özü qarşıya keçir. İnkar eləyəndə özü yanına bir not şəkilçisi götürür. Nə olacaq? Am I am from England. Mən İngiltərədənəm. Desək ki, yo, mən İngiltərədən deyiləm. O nə olacaq? I am not from England. Mən İngiltərədən deyiləm. Başqa bir cümləmiz nə var? Nədir? Ə, mən doğruyam, fikirlərim doğru sözü right sözüdür. 800 dən sözümüzün çərçivəsində biz onu öyrənəcəyik. İstəyisə burada bir-bir göstərirəm. Mən doğruyam. İngiliscə təsdiq cümlədə necə olacaq? Mən, I, doğru, right, doğruyam. O am həm şəkilsə gələcək doğru sözün qabanı. Dedikdə şəkil çöndə gəlir. Nə oldu? I am right. Mən doğruyam. Sual verəndən nə olacaq? Deyirik ki, to be, amizar, harda varsa. Sualı özü yaradır. Özü keçir cümlənin qarşısına. Nə baş verəcək? Am I right? Mən doğuruyam. Təsəvvür edin deyir, bəli mən doğuruyam. Yes, I am. Yəni yes, I am right deməyə ehtiyac yoxdur. Qısaca bəli mən eləyəm. Yəni mən doğuruyam mənasını verir. E, məsəl üçün sual veririk. Təsdiqdə tutaq ki, deyirik ki, sən Londondansan. Necə olacaq? You are from London. Düzdür? nə sual verir. Sən Londondansan, nə olacaq? O zaman you are from London-dakı you-dan sonra are, keçir cümlənin qarşısına nə baş verir? Are you from London? Sən İngiltərə Londondansan mənasını verir. Deyir, "Yox, deyiləm." O zaman nə olacaq? "No, I am not." deyiləm və ya "No, I am not from" əgər uzun deyəcəksə, "I am not from ə, London" mənasını verəcək. Nisə gəlin biz həmin o, o əməndən danışdıq. İndi izin sual və inkarlarına baxaq. Baxın, o həkimdir. Nə deyir? He is a doctor. Yəni bu bu şəkildə də yazıla bilər. Fikir verisiz? Və bu şəkildə də yazıla bilər. Bax bu burada apostrofla bu apostrof əslində onun he is olduğunu göstəricisidir. E, qısaldılmış format, necə ki, am var idi, var idi, hələ də izində qısaldılmışı var. O ə, Almaniyadandır. She is from Germany. O Almaniyadandır. Fikir verdiniz? Gəlin buna baxaq. Almaniya Almaniyadandır. O Almaniyadandır. Çox diqqətli bir məsələ. Yoldaşlar, ingilis dilində bax bu hadisə çox rast gələcəksiniz. İngilislər Arxadan önə doğru şəkilçiləri bir-bir tullayırlar. Gəlin baxaq, o nə deməkdir ki? Burda şəkilçilər var. Dan dan gətirir qoy bura. He is danı gətirir qoy bura from sonra Germany. Düzdür? Nə olmuş oldu? O Almaniyadandır. İngilis nə dedi? O o dırdan Almaniya. Azərbaycanla çevirəndə bax belə bir qatma qarışıq vəziyyət çıxdırır. Siz elə bir ingiliscə deyisiniz ki, e, məsələn, ingiliscə Azərbaycanlıya deyir ki, orderdan Almaniya. Nə başa düşürsən? Heç nə. Niyə? Sə niyə görə başa düşür? Çünki sözlərin quruluşu, şəkilçilərin ardıcıllığı tam fərqlidir. İndi siz də durub ingilsə öz düşüncəmizə, öz danışıq tərzimizə uyğun quruluş desək, o başa düşər, qətiyan başa düşməz. E, Nə onun çünə eləmək lazımdır. Bax bu quruluşları, ardıcılıqları, o swapdu, bu şəkilçilərin yerini mütləq öyrənin. Ondan sonra inanın ki, çox da qrammatikə ehtiyac olmadan ardıcılıqdan işinizi rahat görəcəksiz. Bunun inkarı da yenə əmldəki kimi notla düzəlir. He is not right, o doğru deyil. Qısaldılmışı və uzadılmış forması qeyd olunur. Neyni qaydada yoldaşlar? O haradandır? Where is he from? Oharadandır. Eee, uh, where is he uh, in Mexico? O Meksikada haradadır mənasını verə bilər, in dadə mənasını verir. Uh, Bəli, o elədir. Məsələn, yes he is, biri soruşur, o həkimdir desən, hə, hə, həkimdir. Yes he is, that he is a doctor. Uzatmağa ehtiyac yoxdur. Yox, o deyil. Deyirəm ki, is he a doctor? O həkimdir. Yo, həkim deyil. Yəni yox deyil mənasında nə olacaq now he isn't. Yaxşıdan now he isn't a doctor. Yəni uzatmaq da olar amma o qədər də ehtiyac yoxdur. Yəni qısa cavablarda buna ehtiyac yoxdur. İndi isə you, we, they, siz, biz və onlar ə, ə, əvəzliklərində işlədəyik bunu. Ümumiyyətlə əvəzliklər hansılar deyə xatırlayaq? I mən deməkdir. You sən deməkdir. I o deməkdir. She qadın cinsində odur. It cansızda odur. We biz deməkdir. You siz deməkdir. They onlar deməkdir. Biz demişdik ki, I da əmişlənir, you da arışlənir, he, she, it də iz işlənir. We, you, they də də yenə arışlənir. Yəni cümlələrdə və sən sözündə r-dir, təklərdə bu şəxs təkində o deyəndə izdi, am həm şəklisi isə həmdir. E, və yalnız a ilə işlənir. Fikir verin burada nə deyir? Deyir ki, onlar e, Hindistandan tələbələrdir. Onlar aczay e, r students from India. From bildikdə artıq tamdən mənasını verir. Onlar Hindistandan tələbələrdir. Və vaxt da başqa bir şey deyək. Onlar evlidirlər. Evli sözü married deməkdir ingilsində. Evli mənasını verir they are married yəni cütlüyü göstərsən desən ki onlar evlidirlər inkar eləsə nə olacaq they are not həqiqətən are not kimyə və arın kim göstərir they are not married sual versən nə olacaq ar qabağa keçəcək are they married onlar evlidirlər və ya hətta inkar edir baxın gəlin bunu yazaq they are not married tərcümə etdik onlar evli deyillər düzdür mən indi sual verəm. Dediy axı sual verəndə to be qavağa keçir. Burada to be are-dır. Qavağa keçəndə not yerində qalacaq. Nə baş verir? Are they not married? Onlar evli değillər mənasında bir cümlə çıxacaq.